Füzun saçtı, bütün çemleri sapıp taladı. Paşap bilirdi ki bu dövüşen adamların hakkında bilirdi. Onlarla dövüşe başlasan çok askerlerim ölebilir. O da ki karara geldi, paşa geldi. Hile kararına geldi. Saxla balam, saxla. Çox sağ ol, təşəkkür edirəm. Agil İsmailzadə. Ardını davam elə, Agil. Hile ilə tutmaq kararına geldi. Aha. Və nə etdi elçilərini, Agil? Elçilərini ablağa göndərdi. Onlar... Lakin kəndə necə girdilər? Nə ilə girdilər? Onlar albara qaldırır. Aşağı. Kəndinə girdilər. Bunlar ağsaqqalları toplayıb dedilər. Nə dedilər? Böyləcək. Əgər suallarınıza düzgün cavab versəniz, sizinlə işləyəm. Yox cavab verə bilməsəniz. Gələk mi? Aha. Oldu Agil, çok sağ ol balam, çok sağ ol. Agil, teşekkür ederim. Aynur, ardın da Bamela kızım. Aynur, buyur kızım. Benim harda kalmıştı, sen sayet ediyem. Bildim, ben seni anladım. Zaten demeli, kendi girirler, ellerinde ağ bayrağla ve aksakalları toplayıp nese deyirler. Ne deyirler mi? Buyur devam edin. Elçiler deyirler ki. Aha. Aha. Deyirler ki. Paşamız sizi yoruplar. Ve size suallar vermişler. Ama bizim paşamız rahimlidir. Size kan tökmek istemez. Gelin. Gelin. Ağlı adamları getirin. Size üç sual vereceğim. Üç sualların düzünü deseniz sizinle işiniz olmayacak. Eğer düzünü deseniz deyilməsəniz, silahınızı yerə qoyub təslim olasınız. Çox sağ ol, Aynur. Minnətdaram. Əla Aynur. Aysel, buyur qızım. Ardını davam elə, gözəlim. Ağlanda Əhməd adında balaca bir oğlan yaşardı. Aysel, Aysel. Aha, aha, aha. Hə, buyur qızım. Balaca olsa da ağılda fərasətdə ona çatan yox idi. Bir gün Əhməd düşmən padişahın sözünü eşidəndə qərara gəldi ki, sabah meydana geçsin, görsün nə suallardır. Bəli, ertəsi gün hamı meydana yığışdı. Çox sağ ol, Aysel. Aysel, minnətdarım. Çox sağ ol. Elşad, ardını davam elə, Elşad. Gedə bilən hansı anadır, hansı bala. Amma atların dişinə baxmaq olmaz. Qocada qalma məhdə. Çünki atlar o qədər bir-birini bəzərdilər ki, sevmək olmurdu. Bu və Əhməd cəmatın içindən çıxıb ağsaqqalara yaxınlaşdı ki, qoyun bu sualı mən cavab verim. Əhməd tez meydan bir küncündən iki axır düzəltdi. Həsin bir arpa tökdü. Axıla hazır olanda Əhməd atların ipini açıb buraxdı. Atların biri kişnəyib axırına tərəf qaçdı. Başladı arpa yeməyə. O biri qaçıb onun böyrünə qısıldı. Çox sağ ol. Elşad, təşəkkür edirəm. Çox sağ ol. Əbəlfəz. Buyur, Əbəlfəz. Əhməd dedi, kişnəyən az anadır. Onun yanına qaçan isə baladır. Baladır. Onların etçilər... Bir səbətdə üç dənə alma çıxartdı. Onlardan biri dedi. Bu almalardan biri 22 ildə dərilir.
O birisi ise o birisi, diğer ise inişirin inişir derdi. Aha. Siz bunların nesi iliç olduğunu tapmalısınız. Ama almaları dişlemek veya kesmek olmaz. Çok sağ ol, Belfaz. Teşekkür ederim. Ela, Fazil. Sağ ol, mənim oğlum. Fazil. Fazil. Siz Fazil. Biri bu il dərli. İkincisi. İkincisi. Keçən il dərli. Keçən il dərli. Üçüncüsü isə. İniş il dərli. İniş il dərli. Aha. İndi tapın görək. Bunlardan hansı təzədir? Bunlardan hansı təzədir, hansı köhnədir? Aha. Amma almaları dişləmək və dişləmək olmaz. Yadırmış olmaz. Aha. Tamam, Fazil. Çox sağ ol. Kürşad Hüseynzadə, ardın davam elə oğlum. Kürşad, buyur, mənim balam. Kürşad, buyur. Mikrofonu aç, ağlı balam. Buyur. Mehmet dedi. Ne dedi ağlıyorum? En yukarı çıkan alma indiki derlipti. Biraz yukarıda duran geçenin en aşağıdaki duran ise tamam süt çekilip diyen inişil. İnişil derlipti. Aha, Kürşad, bircə dəqiqə dayan, bircə dəqiqə. Çox xahiş edirəm. Sevgi qızım, knopkalarla oynama. Yaxşı mı? Oynama, mən burada müşahidə edirəm. Eləmə qızım, elə şeylər. Bunlar hamısı təsir edir dərsim, cağıllı balım. Heç nəyə toxunma. Buyur, Kürşad, ardın davam elə ağılım. Buyur. Kürşad. Aç mikrofonu, Kürşad. Danışanda tez-tez mikrofonunuza diqqət yetirin. Buyur, ağlayın. Adamları bir böyük taş gətirdilər ki, bundan bizim... Kürşad, sən toxunursan, oğul. Həm mən mikrofonumu söndürdün, həm öz mikrofonunu. Mən balam, toxunma da, ağlayın. Dikməlisin. Onlar arxayan idilər ki, Əhməd bu tapşırın öhdəsindən gələ bilməyəcək. Saxla, çox sağ ol. Saxla mənim balam. Çox sağ ol. Leyla Heydərli. Leyla. Buyur, Leyla. Leyla bizim buyur. Ardında davam elə. Elçilər bir qaya gətirdilər. Əhmədə söylədilər ki, bunda bizim padişahımıza paltar seçmək. Elçilər düşünürdülər ki, Əhməd bu iş... Bu tapşırığın öhdəsindən gələ bilməyəcək. Əhməd cavabında belə dedi. Mənim iynəm qırılıb, sapını da qutarıb. Əhməd yerdən bir ovuc qum götürüb elçilərin birinə verdi. Və dedi, bundan mənə iynə sap düzəldin. Sonra o... Elçilərdən biri söylədi ki, qumdan da iynə sap olarmı? Əhməd dedi, çox yaxşı olar. İynə sapımı nə vaxt gətirərsiniz, onda da paltarınızı verərəm. Elçilər məhdəl qaldılar və bir də o tərəflərə hərlənmədilər. Beləcə ağalı Əhməd doğma kəndinin yadəllərindən xilas etdi. Çox sağ ol. Ayxan təzəcə qoşulub, Ayxan yuxarıda qalıb. Ona görə Ayxanı unutmayın deyə Ayxanla başlayıram. Ayxan, buyur, başdan başla oğul. Buyur, ağılım. Al. Aha, başla qalıb. Biri vardır, biri yoxdur. Aha, Ayxan, dəydim, mikrofona toxundun Ayxan, mənim də mikrofonum bağlandı, öz mikrofondur, mən bağlandı. Aç mikrofonu zəhmət olmasa, Ayxan. Ayxan, biz səni, aha, indi başla, ağılım. Biri vardı, biri yoxdur.
bir kənd Ağbulaq deyilən bir kənd var idi. Bu kəndin cavanları o çapbaqda Ox atmaqda, at çapbaqda at qazanmışdılar. Ay sən. Ona görə də heç bir düşmən qorxusundan Ağbulağa yaxlaşa bilmirdi. Oldu balam, çox sağ ol. Məhərrəm Nəsrullayev, ardın davam elə. Məhərrəm Nəsrullayev. Bir gün Görkəm padşahı qoşun toplayıb bu yerlərə hücum çəkdi. O bilirdi ki, onlarla döyüşə çıxsa çoxlu əsgər itirə bilər. Ağbulağı padşahın adamlarını elçi göndərdi. Elçilər ağ bayraq qaldırıb Ağbulağa girdilər. Təşəkkür edirəm. Məhərrəm, çox sağ ol, ağılım. Nailə Quliyeva. Buyur, Nailə balam. Nailə, mikrofonu aç, zəhmət olmasa, qızım. Nailə dirənirsə, ev yox. Nicat Səfərli davam eləsin. Nailə, haçan mikrofonu aça bilsən, söndürmə, gözdə məni. Nicat Səfərli, buyur, ardın davam elə, oğul. Nicat Səfərli. Nihat Abdullazadə. Şələ problem yaranıb, aça bilmirsiniz mikrofonları. Mikrofonları açın, danışın da, balam. Nihat. Ömər. Aha. Hə, buyur. Əlimə. Elçilər ağ bayraq qaldırıb Ağbulaq kəndinə girdilər və ağsaqqallara dedilər, sizə bir tövsiyəniz var. Bizim hökmdarımız sizin ölkənizi qızıl qaşı kimi dövrəyə alıb. Bir himə məhəddərdir ki, ölkəni altına üstünə çevirsin. Amma bizim padşahımız rəhimlidir. Qan tökmək istəmir. Sizə belə təklifimiz var. Oldu, çox sağ ol. Nailə, mikrofonu açmışdın qızım. Davam eləyə bilərsən, Nailə. Buyur qızım. Bəli. Buyur, ağılı balam. Ağbulaqda Əhməd adında kiçik bir oğlan var idi. O padşahın şərtini eşidəndə qərara gəldi ki, səhər o da getsin meydançaya. Ertəsi gün elçilər yanlarında iki madyen gətirmişdilər. Onlar sağlıq dedi. Nailə, qızım mən. Madyen indi nə oldu? Necə başa düşək? Madyen nə deməkdir? Biri dişi atdı, biri də balası. Düzdür, ana bala, elə deyək də, hə, ağılı bala. Biri ana atı idi, biri də bala atı. Aferin qızım, çox sağ ol. Nicat, davam eləyə bilərik Nicat. Mikrofonu aça bilərsən, oğlum. Bəli, mən.